Avpark yaşayış kompleksi yeni satış şərtləriyle ev almağın en sadə yolunu təklif edir. İlkin ödəniş 10 ilə qədər 10%, daha sonraki illər üzrə həmin il qədər müəyyən olunur. 11 ilə 11%, 12 ilə 12% və 20 ilə cəmi 20%. İllik faiz yox, əlavə sənəd problemi yox, tələsin, mənzillərin sayı məhduddur. Ətraflı məlumat üçün Ulduz 6464 və 012 310 0410.